Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma hoş geldiniz. Mən Seva. Bugün kürsüdündə biz zaman zərflərini öyrənəcəyik. Hansına ki, Gürcə Droy isimli zədəbi deyirik. Droy isimli zədəbi, yəni bu Azərbaycanda zaman zərfləri deməkdir. Gəlin öncə görək zaman zərfləri kürsüdündə hansı suallara cavab verirlər. Deməli, kürsüdündə zaman zərfləri bu ekranda gördüyünüz suallara cavab verirlər. Bunlar rodis nə vaxt deməkdir. Rodis nə vaxt. Rodidan nə vaxtdan ya da bunu radroidan da deyirik. Rodidan veya radroidan ikisi de ne vaxtdan demektir. Rodemde ya da radromde bu da ne kadar, ne vaxta kadar demektir. Demeli rodis ne vaxt, ne zaman demektir. Rodidan ya da radroidan ikisi de ne vaxtdan demektir. Rodemde, radromde bunların ikisi ise ne vaxta kadar demektir. İndi gəlin görək zaman zərfləri hansılardır. Zaman zərfləri bunlardır. Dres, hansı ki bugün deməkdir. Dres bugün. Kuşin, dünən. Kuşin, dünən. Xual, sabah. Xual, sabah. Zeg, birisi gün. Zeg, birisi gün. Kuşincin, sırağa gün. Kuşincin, sırağa gün. Şarşan, keçən il. Şarşan, keçən il. Şarşan cin, keçən ildən öncəki il. Şarşan cin, keçən ildən öncəki il. Cels, bu il. Cels, bu il. Qaysad, gələn il. Qaysad, gələn il. Axla, indi. Axla, indi. Amcutas, bu dəqiqə. Amcutas, bu dəqiqə. Cinat, öncələr, əvvəl. Cinat, öncə. Mere, sonra. Mere, sonra. Şemdek, bu da yine sonra demektir. Şemdek, sonra. Xualamde, sabaha qədər. Xualamde, sabaha qədər. Dğeydan, bugündən demektir. Dğeydan, bugündən. Zegidan, birisi gündən. Zegidan, birisi gündən. Gəlin bir daha tekrarlayaq zaman zərflərimizi. Deməli, dğes, bugün. Dğes, bugün. Xual, sabah. Xual, sabah. Zeg, birisi gün. Zeg, birisi gün. Kuşin, dünən. Kuşin, dünən. Kuşincin, sırağa gün. Kuşincin, sırağa gün. Şarşan, keçən il. Şarşan, keçən il. Şarşancin, keçən ildən öncəki il. Şarşancin, keçən ildən öncəki il. Cels, bu il. Cels, bu il. Qaysad, gələn il. Qaysad, gələn il. Axla indi, axla indi, amcutas bu dəqiqə, amcutas bu dəqiqə, cinat öncələr, cinat öncə, öncələr əvvəl, mere sonra, mere sonra, şemdek sonra, şemdek sonra, xualamde sabaha qədər, xualamde sabaha qədər, dğeydan bugündən, dğeydan bugündən, Zegidan birisi gündən. Zegidan birisi gündən. Qal dostlar, bugünlük bu qədər. Deməli, bugün biz droismize de, yəni zaman zərflərini öyrəndik. Öyrəndik hansı sualları cavab verirlər bunlar cümlədə və hansılardır droismize de, yəni zaman zərfləri kürsüdündə. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşənədək sağ olun, salamat qalın. Qarqad.